Terrorçu birləşmənin 13 erməni üzvü ilə bağlı cinayət işi prosesinin məhkəməsi davam etdirilir. Proses Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında davam etdirilir. Qeyd etməliyik ki, 13 erməni terrorçusu ilə bağlı cinayət işi prosesinin istintaqı yekunlaşdırılaraq məhkəməyə göndərilib və dekabr ayının 13-də, 2020-ci ilin dekabr ayının 13-də Dövlət Təhlükəsizlik Xidmətinin antiterror əməliyyatı nəticəsində bu şəxslər tərk silah olunub. Qeyd etmək lazımdır ki, erməni terrorçuları Azərbaycan ərazisində dekabrın 13-də daxil olaraq bu ərazilərdə, Azərbaycan torpaqlarında terror aktları törətməyə cəhd ediblər və bunlarla bağlı istintaq işi yekunlaşdırılaraq məhkəməyə göndərilib. Məhkəmənin növbəti proseslərində veriləcək qərarlarla bağlı ətraflı məlumatları növbəti buraxılışlarımızda diqqətinizə çatdıracağıq.